بسم الله الرحمن الرحیم. الحمد لله رب العالمین والعاقبة للتقوى والیقین والصلاة والسلام على اشرف الانبیاء والمرسلین حبیبنا و حبیب اله العالمین ابی القاسم محمد و علی اهل بیته الطیبین الطاهرین سیما بقیة الله فی الارضین واللعن الدائم على اعدائهم اجمعین من الآن الى قیام یوم الدین. Ötən məclislərimizdə Allahın öz kitabında bizlə danışanda andılarının barəsində bir ayə oxuduq ki, yeganə ayədir ki, Quranda 11 dənə andıdan sonra zikr olub və deyildi ki, bu ayənin iki hissəsi var. Birinci hissədə təkid bunadır ki, insanlar öz nəfsin, ruhin, qəlbin haramlardan çəkindirsin və kim belə eləsə nicat tapacaq. İkinci hissədə buyurur, əgər eləməsə ziyan görəcək. Və bir iddə insanlar qiyamətin günündə Allahın rəhmətindən, mərhəmətindən, nəzərindən və hətta kəlamindən məhrum olacaqlar. Yəni Allah onlarla danışmayacaq, onlara nəzər eləməyəcək. Və o insanlardan ki, Allah onlara nəzər eləməyəcək və onlar bu dünyada ticarətxananın ziyan eləyənlərindən sayılırlar və bu dünyanın alverində onlar ziyan görüblər. Çünki qiyamətin günündə onlar Allahın rəhmətindən uzaq olacaqlar. O insanlardan bir neçəsinə ötən məclislərimizdə toxunduq və işarə oldu. 3 iddə sayılıb inşallah möminlərin yadındadır. Biri o insanlardır ki, əgər yadınızda olsa, Allahla bağladıqları peymanları və Allaha verdikləri sözü öz ayaqlarının altında qoyurlar. Dünyaya gələndən sonra yadlarından çıxır ki, orada söz verib gəliblər. İkinci iddə o insanlardılar ki, Allahın kəlamın, kitabın, müqəddəs Qur'anı
bu dünyada ucuz qiymətə satıblar. Üçüncü iddə o insanlardır ki, onlar bir imam və bir rəhbərə dünyalarına görə beyət eləyiblər ki, əgər o bunlara dünyadan versə, bunlar öz vədələrinə vəfadar qalacaqlar. Amma əgər bunlar istəyəni o verməsə, bunlar peymanların və vədələrin pozacaqlar. Bu üç iddə deyilib ki, bunlarla Allah qiyamətin günündə danışmayacaq və öz rəhmətin nəzərində bunlara nazil etməyəcək. Bu haqda geniş söhbətimiz olub. Dördüncü iddə o insanlar ki, Allah'ın acığı gəlir. Bunlar bir insandılar ki, Allah bunlardan üz döndərir, baxmır. Bunlar bir insandılar ki, Allah bunları danışdırmır. Bunlar dünyada bir iş görüblər, Allah'ın acığı gəlib və indi bunların qiyamətin günündə işləri düşüb Allaha, bunların qiyamətin günündə işləri çətinliyə düşüb, otu görüblər, əzabı görüblər, qiyaməti görüblər, inanmadıkları səhnələri görürlər, inanmadıkları sözləri gözləri ilə müşahidə eləyirlər, peşman olublar, indi küsənlər barışmaq istəyir, uzaq gəzənlər yaxınlaşmaq istəyir. Allah onlara cavab vermir, buyurur ki, yox, siz o vaxtı ki, mən sizə peyğəmbər göndərirdim, mən sizə kitab nazil edirdim, mən sizi dəvət edirdim, sizin birüzün tövbözə görə mən ərşi bəzətdirirdim, sizin birüzün səcdözə görə, bir dua xırdaca dualarıza görə mən hər iş istəyirdiniz eləyirdim, yağış verirdim, nemət verirdim, sizə hər şey eləyirdim. Siz mənə bir addım gələndə mən addımlar atırdım, onda siz gəlmədiniz. İndi ki siz otu gözünüzlə görübsüz, əzabı gözünüzlə görübsüz, indi peşman olubsuz, barışmaq istəyirsiniz, mən sizinlə bugün barışmıram. O həftə dedik ki, Ərdəbillilər deyir, məni minnətləmə. Bugün o gündür ki, Allah'tan belənci cavab gəlir ki, məni minnətləmə. Onlardan üçün dedik. Dördüncüsü, o insanlardılar ki, mən çox çalışıram ki, o kəlməni dilimə çox gətirməyim. Mənasını deyirəm, ondan hədisləri və Quranın ayəsini oxuyum. O naməhrəm kişi və naməhrəm xanım ki, bir yerdə qalırlar və onlar xəlvət eləyirlər və onlar haram əməl əncam verirlər, haram əməli eləyirlər və bu əməldən Allah'ın acığı gəlir. O qədər acığı gəlir ki, qiyamətin günündə bunları danışdırmır. Axı, siz elə mən də biz bilmirik ki, qiyamət necə bir gündür. Quranda da deyir, Peyğəmbər, heç sən də bilmirsən qiyamət necə bir gündür. Həm onun əzabı çox möhkəmdir, həm Allah'ın rəhməti çox böyükdür. Hədislərdə eşidibsüz, buyurur Pərverdigar-ı aləm, elə ki məhəbbəti yaratdı, məhəbbəti 100 hissiyə böldü. Onun bir hissəsini dünyaya verib. İndi ki
Oğlanlar kızları sevir. Kızlar oğlanları sevir. Analar balaların sevirler. Balalar anaların ve ataların sevirler. Dostlar birbirlerin sevirler. Bu məhəbbətlərin hamısı o bir faizin içindedir. Allah dünyada o 100 hissə məhəbbətin birin verib 99'un qiyamətə saxlayıb. Buyurur qiyamətin günündə mən bir məhəbbət eləyim, bir rəhm eləyim ki, hamı təəccüb eləsin. Elənci bir qiyamətdə, elənci bir mərhəmət aləmində, elənci bir rəhmət meydanında Allah o qədər əsəflənib dünyada, əsəflənmə əvam sözüdür, elmi sözdür. O qədər biz Allah'ı qəzəbə gətirmişik, daha doğrusu qiyamətin günündə buyurur, mən onlara nə baxmayacağam, nə rəhmətimi nazil etməyəcəyəm, nə də onlarla danışmayacağam. İsra surəsində 32-ci ayəni belə oxuyuruq. Əuzu billah minəşşeytanirracim. Və la təqrəbuzzina İnnehu kânə fahişətən və saə səbila. Yaxınlaşmayın bu əmələ. Zina əməlinə yaxınlaşmayın. Çünki bu çox pis əməldir və bu yol çox pis yoldur. Bax, bu ayədə demir zina eləməyin. Gör nə gözəl başlayır. Buyurur, yaxınlaşmayın bu əmələ. Niyə belə deyir? Çünki yaxınlaşmayının içində zina eləməyin var. Amma ondan sonra başqa şeylər də var. Onlar nədir? Onlar budur ki, zinanın müqəddiməsi var. Müqəddiməsizdir. Zinanın müqəddiməsi neçə şeydir, mən onlardan bəzisini sayıram. Buyurur, əgər o müqəddiməni elədin, nəticə bu olacaq ki, axırda o əmələ sən ilişəcəksən. Yaxınlaşmamına, yəni onun müqəddimələrindən belə uzaq gəz. Özün ki eləmə. Hətta o müqəddimələr ki, səni bu əmələ yaxınlaşdırar, onlardan çəkin. Onlar nədir müqəddimələr? Müqəddimənin biri budur ki, naməhrəm oğlan, naməhrəm qıza baxsa haramdır. Və əksinə, naməhrəm xanım, naməhrəm kişiyə baxmağı da haramdır. Buyurur, hər şeyin əvvəli və bu əməlin əvvəli baxmaqdan başlanır. Elə ki, baxdı, baxandan sonra gözü tutur. Göz tutandan sonra ürəyi qalır. Ürəyi qalandan sonra fikri məşğul olur. Fikri ki məşğul oldu, şeytanın kasasının su tutan yeridir. Şeytan qızışdırmağa indi meydan düzəldib. Deyir, baxma. Ondan sonra buyurur ki, sən özünü hicabda bir cür saxla ki, əgər biri baxsa, qoy onun qəlbi həyəcana gəlməsin. Quranın ayəsində Peyğəmbərə Allah buyurur, və la yadribnə bi ərculihinnə liyu'ləmə ma yuxfinə min zinətihinnə. Peyğəmbər, əyallarına tapşır, yoldaşlarına tapşır, xanımlara tapşır, hətta ayaqlarını yerə möhkəm vurmasınlar. Çünki qədimdə
ayaqlara xal-xal salardılar, mıncıq salardılar və hər kəs ayağını yerə möhkəm qoysaydı, o mıncıqlar səs eləyərdi. O mıncıqlar səs eləyəndə naməhrəm cavanların ürəyi həyəcana gələrdi ki, güya buradan naməhrəm xanım keçir. Hətta buyurur, xanımlar va de, ayağın yerə möhkəm vurmasın, ta birinin ürəyi həyəcana gələ. Səhlidir ki, belə bir vəziyyət ola. Səhlidir ki, nə mıncıq, nə xal, nə qeyri xal. Ona görə də buyurur, bax, sən müqəddimədən uzaq ol. O kitabları ki oxuyursan, sənin fikri bu yola çəkir, o müqəddimədir. O filmlər ki baxır insan kinoların içində, fikrin bu işlərə dəvət eləyir, o müqəddimədir. Xəlvət otaqda kişi ilə arvadın bir yerdə qalmağı müqəddimədir və naməhrəm arvadla naməhrəm kişinin saatlarla bir yerdə oturub müxtəlif mövzularda danışmaqları, bunlar hamısı haram və müqəddimədir. O demir zina eləmə. O aydın sözdür, buyurur yaxınlaşma, yəni müqəddimələrdən də uzaqlaş. Nəyə görə? Çünki bu əməl bütün ailələri dağıdır. Bu əməl ictimanı pozur. Bu əməl nuraniyyəti aradan aparır. Mən bu əməlin barəsində istəmirəm geniş söhbət eləyim, amma bir neçə cümlə məlumat verməyin inşallah ziyanı olmaz. Hər ailədə belənçi əməl tapılır, o ailə pozulur, dağılır, atalar balalardan ayrı düşür, əlaqələr bir-birləri ilə azalır və qırılır. Məhəbbət həm ailədə, həm ictimada azalır, məhəbbət pozulur, dağılır. Bu əməlin nəticəsində çoxlu insanlar, çoxlu xəstəliklər tapırlar ki, bunları siz kitablarda da indi oxuya bilərsiniz. Müxtəlif sahələrdə alimlər, xüsusilə tibbi sahəsinin alimləri bu barədə yazıblar və bu əməllər səbəb olur, uşaqlar, cənin uşaqlar ana bətnində 20 günlük, 1 aylıq, 2 aylıq uşaqlar, 3 aylıq, 4 aylıq uşaqlar sikt olalar, tökülüb gedələr və bunlar hamısı haramdır və cinayətdir. Amma indi dünyada biz görürük belə işləri. Və nümunələrindən siz baxın bu haqda yazılan həm tarixlərə, həm ensiklopediyalarda yazılıb, həm böyük kitablarda, dairətül maariflərdə siz bu məsələləri görə bilərsiniz və oxuya bilərsiniz. Nümunə üçün mən bir iki dənə o kitablardan istəsöz də adresin düşəndən sonra mən sizə deyərəm ki, bunlar hansı mənbələrdə yazılıb. Deyir, təxminən qərb ölkələrində, xüsusən Amerikada 90% cəmaat bu əməlin nəticəsində xəstəlik tapıblar. Bu bir rəqəmdir, bunu rəsmi kitablarda elan eləyir həkimlər. Bəzi kitablarda yazırlar 30 ta 40 min nəfərəcən uşaq dünyadan gələndə xəstə dünyaya gəlib və o bu əməlin nəticəsindədir ki, o uşaqlar ildə 40 min, 30 min uşaq xəstə dünyaya gəlir. İngiltərənin tarixində və onların barəsində 50 min nəfər uşağın cinayət
əməllərinə və cinayət əməllərindən törənmiş yazırlar 20 uşaqdan biri qeyri-məşru dünyaya gəlir. Yəni haram yoluna dünyaya gəlir. Və bu cür rəqəmlər kitablarda, dünyanın ölkələrində, hər kəs öz ölkəsində yazdığı kitablarda bu rəqəmləri bizə oxuyurlar. Niyə belədir? Çünki biz elə bilirik ki, ailə qurmaqdan məqsəd budur ki, insan şəhvət baxımı ilə ailə qurur. Və insanın ehtiyacı məsələ şəhvət məsələsinə görədir. Buyurur, yox, bu cürdür. O bir məsələdir. Ailə qurur insan, bir məsələ şəhvət məsələsidir. Hər iki tərəfdə bu lihaz olunub. Belədir. Ailə qurmaqdan məqsədin ən əsas məqsədlərdən biri budur ki, insanlar bir-birləri ilə ünsiyyətdə olurlar. Məhəbbət yaranır bunların arasında. İnsanın ürəyi ailə qurandan sonra öz ailəsi ilə sakit olur. Həm kişilər belədir, həm xanımlar belədir. Rum surəsinin 21-ci ayəsi bizə belə deyir: və min ayatihi ən xələqə ləkum min ənfusikum əzvacən. Deyir, Allahın ayələrindən, nişanələrindən, möcüzələrindən biri də budur ki, sizə özünüzdən zövcə yaradıb. Kişilər üçün qadınları, qadınlar üçün kişiləri yaradıb. Nə üçün? Litəskunu ileyha. Tayin ki, ürəkləri sakit ola. Tayin ki, əmniyyətdə olasınız. Ruhuz sakit ola. Ürəyi sakit ola. Və bu insanların və cəalə beynəkum məvəddətən və rəhmətən, sizin aralığınızda məhəbbət qərar verib və bu məhəbbətin əsasında insan yaşayır. İnsana bu lazımdır. Belə deyir ki, elə şəhvət təmin oldu, hər şey təmin olar. Bu cürdür. Şəhvət bir məsələdir, ondan sonra da neçə dənə ondan mühüm məsələlər var. Biri budur. İkincisi budur ki, insanlar ailə qurur, bir ailədə bir-birinin yardımcısıdır. İnsan ailə qurur, yoldaşı əgər kişidir, xanım, əgər xanımdır, kişi, bunlar bir-birlərinə kömək eləyir. Bunlar ailəni təşkil eləyir. Ailənin 50% əgər odur, 50% da budur. Və bunlar ikisi bir yerdə ailəni təşkil eləyir. Peyğəmbər elə ki, xanım Fatimə Zəhrani verdi Əli əleyhissalamə, bunlar toy elədilər. Toydan sonra deyir ki, gəldilər bunlar Peyğəmbərin məhzərinə. Salam, kəlam, ehtiram, bunlar olandan sonra sözün başı açıldı. Peyğəmbər bunların aralığında işləri böldü. Peyğəmbər işi böləndə belə böldü ki, İmam-ı Baqir əleyhissalam o əməli bir hədisdə bizə belə buyurur. Buyurur, İnnə Fatimə əleyhissalam zəminət li Aliyyin əleyhissalam əmələl beyt vəl-əcin və qəmməl beyt. Bax, işi böldülər. Evin işi, küçənin qapısından ki girirsən içəri, elə ki girdin içəri, içərinin, daxilin işləri Fatiməninkidir. Evi süpürür, xəmir eləyir, pişirir, təmizləyir, ailəni, bax bu saxlayır. İşi böldü. Qapıdan içəri tərəf buyurdu, qızım sənin,
Və zəminə Aliyyun, Ali əleyhissalam nəyi aldı öhdəsinə? Makanə xəlfəl bab, qapının o tərəfin. Qapının o tərəfində nə var? Pul qazanmaq, almaq, gətirmək. Bax, bunların hamısını verdi ona. Dedi, mən bu ailənin işlərin 2 bölürəm. Qapının o tərəfindəki işlər Əlinin, içəri tərəf işlər Zəhranın. Bu, Peyğəmbərin bölməsidir. İndi günlərin birində Əli əleyhissalam gəlib evə. Ya Fatimə, gündür də, nə var evdə? Dedi ki, ya əmirəl-müminin, bugün hissat. Və 3 gündür evdə hər nə var qutarıb. İndi Həzrət hardaymış, hardan gəlib, soruşur, xanım Fatimə Zəhra cavab verir. Həzrət buyurdu ki, bəs niyə mənə demirsən? Bəs niyə mənə xəbər eləmirsən? Dedi ki, Peyğəmbər Kanə Rəsulullah, kəlam belədir. Nəhani ən əsələkə şeyən, məni sənin evə göndərəndə tapşırdı mənə. Dedi, heç vaxt Əlidən bir şey istəmə. Birdən olmaz, səndən utanar. Mənası belə çıxır. Heç vaxt istəmə. Odur ki, mən heç vaxt istəmirəm. Ondan sonra Peyğəmbərin öz sözün, ifadəsin bəyan edir xanım Fatimə Zəhra. Deyir, bax, atam mənə belə dedi. Dedi, la təsəlinə İbnə əmmikə şeyən, əmin oğlu Əlidən heç vaxt istəmə. İncəəkə bir şeyin, əgər bir şey oldu, gətirdi, sən ondan istifadə elə. Və illa fəla təsəlihi, amma əgər gördün əlində bir şey gətirməyib, sən istəmə. Yəni ki, birdən olmasa, qoy xəcalət çəkməsin. Bax, bu məhəbbətin nəticəsindədir, bu ailənin nəticəsindədir. Evin kişisi var, evin xanımı var, ağsaqqalı var, ağbirçəyi var, daxildə iş görən var, xaricdə iş görən var və bunlar yığışıblar, bir ailə təşkil eləyiblər və bu ailənin çətinliklərinin hamısı ailənin hamısınınkidir. Biri var ki, ailənin birinin boynunda deyim, mən nə bilim sən hardan gətirəsən, mənə bu lazımdır. Ya gətir, ya da duraq gedək məhkəməyə. Cabir deyir, Cabir ibn Abdullah Ənsari. Cabir deyir ki, bir gün Peyğəmbər Zəhranı gördü. Nə halda? Dəvə yünündən toxunmuş əba başında. Əli ilə buğdanı dartır, un eləyir. Öz uşağına da süd verir. Qızıdır, ciyarıdır, ürəyidir. Baxdı, ürəyi yandı. Cabir deyir ki, gözü ilə gördüyün danışır da Cabir. Eşitmə deyir. Deyir, fəddəməət əyna Rəsulillah. Peyğəmbərin gözləri yaşaldı. Ondan sonra bu sözü dedi. Dedi ki, ya bintah, qızım, təcrə'i mərarətəd dünya bi həlavətil axirə. Dad dünyanın acılığın ahirətin şirinliyindən qabaq. Dad dünyanın acılığın ahirətin şirinliyindən əvvəl. Yəni ona çatmağa bu lazımdır.
Yəni ailəni saxlamağa belə lazımdır. Ailəni ailə vəziyyətində saxlamaq belədir. Ondan sonra Fatimə nə desə yaxşıdır? Deyir xanım Fatimə-i Zəhra dedi ki, Elhamdülillah ala nə'maih və şükru ala alaih. Ala və nə'ma nemətlər. İkisi də nemət mənasınadır. Amma biri zahirdəki nemətlər, biri batindəki nemətlər. Deyir, şükr edirəm Allahın nemətlərinin hamısına ki, mənə mərhəmət eləyib. Həm o zahirdə gördüyümüz nemətlər və həm batində bu gözümüz görmədiyi nemətlər, onların hamısına şükr edirəm. Peyğəmbər də yine ona bir cavab dedi. O nə desə yaxşıdır? O da Quranın bu ayəsini oxudu. Zuha surəsinin 5-ci ayəsin. Və ləsəvfə yu'tikə rəbbukə fətərda. Tez olar qiyamətin günündə Pərverdigar sənə mərhəmət eləyər, o qədr verər ki, ta razı olasan. O qədr verəcək ta özün razı olasan. İndi xanım Fatimə Zəhra nə ilə razı olur? O da başqa söhbətdir. Əyyam-ı Fatimiyyənin söhbətidir o. Deyir, oturmuşuq, hərə öz işin görür. Xanım Fatimə Zəhra öz işin görür. Qazan işinə baxır, nəsə pişirir, hazırlayır. Əli əleyhissalam da ona kömək eləyir. Alıb mərci onu təmizləyir. Nəsə istirlər, pişirələr. Bu da gəlib xanım Fatimə Zəhraya kömək eləyir. Deyir, Peyğəmbər girdi içəri. Baxdı, gördü Zəhra elənçi məşğuldur. Əli də ona kömək eləyir, ev işi görür. Belənçi məşğuldur. Peyğəmbər buyurdu ki, Ya Əli, bir şey demək fikrindəyəm, sizi ki belə gördüm. Amma hər nə desəm, Allahın sözüdür sizə deyirəm. Öz sözümdür. O nədir? Peyğəmbər buyurdu. Hər bir kişi evin içərisində öz ailəsinə kömək eləyə, onun işlərinə. Çünki ev işi onunkudur, yaxı bölünüb də. Əgər ev işinə kömək eləsə, onun bədənində olan tühlərin sayı qədər Pərverdigar-ı aləm cənnətdə bu insana nemət mərhəmət eləyir. Yaxud onun sayı qədər il ibadətin savabını verir. Neçə dənə insanın bədənində tük olar? Məsələn, 1000 dənə. 1000 gecə, 1000 ilin ibadətinin savabını verir. Hədis deyir ki, özdə o illərdən ki, gecəsi səhərə qədər ibadət olub, günüzləri də oruç tutulur. Bu nəyin nəticəsindədir? Bu məhəbbətin nəticəsindədir. Arvad kişini sevir, kişi arvadı sevir. O arada məhəbbət var, arada səmimiyyət var. Bu ona məhəbbət eləyir, o buna məhəbbət eləyir, bu ona kömək eləyir, o buna kömək eləyir və İslam bu ailənin tərəfdarıdır və İslam bu ailəni istəyir. Və bu ailəni nümunə kimin təqdim eləyir ki, kişi evdə öz yoldaşına da kömək eləsin və xanım da kişiyə əgər qulluq eləyir, onun cihadı da odur. Elə bil ki, Allah yolunda şəhid olur. Əgər kişi evə təmiz gəlir, əgər ədəblə gəlir, məhəbbətlə gəlir, mərhəmətlə gəlir, bu da çay hazırlayır ona, yeməklər hazırlayır, onun paltarlarını yuyur, onun uşağına süd verir, ona hörmət eləyir, Pərverdigar aləm. O meydanda cihad eləyən oğlanların ki, öz al qanlarına boyanıblar, onların savabını verir bu xanıma ki,
evdə öz yoldaşına qulluq eləyir. Və bunların cənnətləri belə təmin olur. Buyurur, bax, ailə qurmaqdan məqsəd bunlardır. Belə deyir ki, şəhvət məsələsi həll oldu, hər şey həll oldu. Şəhvət həll olar, hər şey xarab olar. Şəhvət heç vaxt həll olandır. Ona görə də buyurur, bax, bu cürdür. Və tərbiyə ki, insanlar eləyir. Ailədən məqsəd budur. Ağa və xanım ikisi əl-ələ verirlər, uşaq ki dünyaya gəlib onu tərbiyə edirlər, xüsusən xanımlar. O da deyirlər ki, xanımların ətəyindən tərbiyə tapmış uşaqlar me'rac eləyir. Dedi, Peyğəmbər me'rac elədi. Dedi, bəli, Peyğəmbər me'rac elədi. Amma Peyğəmbər o xanımın ki ətəyində, qucağında böyümüşdü, o xanım onu me'raca göndərib. Əsas budur ki, o uşağı tərbiyə eləyir, me'raca göndərir. Müqəddəsi Ərdəbili ki, hamı onun adını eşidib, 500 il bundan qabaq gəlib gedib və İmam Zaman ağa ilə dəfələrlə görüşüb. Dəfələrlə görüşüb, bunu bizə tarix deyir, alimlərimiz deyir, nəyin nəticəsində? Onun anası deyir ki, heç vaxt olmadı ki, mən müqəddəsə süd verəndə dəstəmazım olmuyor. Hətta gecə yarısı, uşaq durdu, süd istədi, getdim dəstəmaz aldım, gəldim dəstəmazlı süd verdim. Və onun nəticəsində onlar müqəddəsi Ərdəbili, onlar o insan ki, bir müddət bir nəfərlə yol gedir, danışa-danışa. Bu ondan məsələ soruşur, o bundan məsələ soruşur. Sonra bu ondan soruşur ki, deyir filan müştehid necədir? Onun yoldaşı, yol yoldaşı, deyir ki, yaxşıdır. Deyir, sən təyid eləyirsən, tanıyırsan, deyir, hə, narahat olma, o mənim nümayəndəmdir. Sonra deyir, yoxdur, onu və mən kiminlə danışırdım? Dəfələrlə bu cür hadisələri müqəddəs görür. Nəyin nəticəsində İmam Zaman ağa gəlir, ondan yol yoldaşı olur? Çünki onu tərbiyə eləyib anası. Tərbiyənin, ananın təsiri var uşaqda. Uşaq hər şey eşidir, hər şey görür. Ana hər nə yeyir, hər nə danışır. Onların hamısı, atanın hərəkəti uşaqda təsir qoyur. Hala indi tərbiyə barəsində bizim söhbətimiz o barədədir. Amma budur ki, insanda, uşaqda təsiri var. Musiqi, əgər bir ana qulaq asır, uşağın hətta ananın bətnində görürsən, nəbzi fərq elədi. O musiqidə bir təsir qoydu. Bu birisi musiqidə bir təsir qoyur. O birisində çoxalır, bu birisi... Bunu alimlər yazır, biz onların kitablarında oxumuşuq biz. Bir anadır, deyir, bətnimdə uşaq var idi. Qonşunun ağacından nar sallanmışdı. Dərdim, nar gölü istəyirmiş. Deyir, dərdim, onu dəldim, deşdim, narı, onun suyunu içdim. Qutardı. Bir müddətdən sonra uşaq oldu, bir müddətdən sonra uşaq böyüdü. Qədim belə deyirdi ki, indi krantiya açasan su gələ. Su alırdılar, qapılara qoyardılar məşşiləri, qoyunun dərisindən düzəldərdilər. Suçu gələrdi, məşşiləri doldurardı. Məş o, dəridən su qabına deyərdilər. Deyir, gəldilər, hey şikayət elədilər, sənin bu uşağın bizi incidir. Nə incidir? Dedi, məşşiləri qoyuram qapıya, qonşular gəldi. Bu uşaq gəlir, qıyığıyla, iynə ilə dəlir, qaçır, dəlir, deşir, qaçır. Deyir, dedi ki, onda günah yoxdur. O mənim bətnimdə olanda mən narı deşdim, yedim. Onun nəticəsidir indi ictimada bu görsənir.
Ananın danışığının təsiri var uşaqda. Atanın hərəkətinin təsiri. Odur ki, İslam tərbiyə məsələsinə evlə diqqət eləyir. Bir cür xırda sözlər var orada ki, adam valih olur, məftun olur ki, bu nə üçün belədir? Amma hər birisinin içərisində bir dərya fəlsəfə var. Baxırsan, görürsən, əgər onlar əməl olsa, onda insan cənnəti bu dünyada görər. Əgər onlar əməl olsa, insan cənnəti bu dünyada görər. Ona görə də buyurur ki, bax, belənçidir. Ailə qurmaq budur. İnsan ailə qurur, bir yerdə yaşayır, məhəbbət eləyir, əmanətdir alıb gətirib evdə. Bilirsiniz ki, toy gecəsinin 2 rəkət namazı var. O gecə ki, oğlan və qız ikisi toy eləyiblər və oğlan gedib maşınlarla gəlini götürüb gəlir indi evinə, evə gələndən sonra İslam deyir, İmam Sadiq əleyhissalam deyir ki, 2 rəkət namaz otağa keçəndən sonra dəstəmaz al, yoldaşıva da denən dəstəmaz alsın, 2 rəkət sən namaz qıl, 2 rəkət o namaz qılsın, namaz qılandan sonra dayan qibliyə tərəf, yapış onun başından və başının saçından yapış, ondan sonra bu duanı Allah'a de. Denən Allahümmə bi əmanətikə əxəztuha. İlahi, əmanəti aldım. Əmanət mənim evimə gəldi. Və bi kəlimatikə istəhləltuha. Sən buyuran kəlmələrlə bu mənə halal olub. Bu həmun naməhrəm qız idi ki, mən baxsaydım əzab eləyərdin. Amma sən buyuran kəlmələrlə halal oldu, əqd oxundi, fə in qəzəytəli minha vələdən. İlahi, əgər sən iradə eləyibsən, bundan mənə bir evlat verəsən, fəcəlhu mübarəkən təqiyya. İlahi, bərəkətli və təqvalı evlad mənə inayət elə. Özdə min şiəti ali Muhammed. ولا تجعل فيه للشیطان نصیبا. İlahi, mənə verdiyin evlatlarda şeytana pay qərar vermə. Qoy onun mənim evladımda payı olmasın. Bax, ailə belə mübarək olar, belə bərəkət tapar, əgər insan öz vəzifəsinə əməl eləsə. Allahümmə inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl-əəzzil əcəllil əkrəm və bil-Hüseyni ya Allah. İlahi, əllərimizi naumid qaytarma. İlahi, amin deyən dilləri lal öldürmə. Pərverdigara, ölənlərimizi qəriq rəhmət elə. Aqibətimizi xətm-i bixeyr elə. Günahlarımıza qələm-i əfv çək. İlahi, xəstələrimizə şəfa kəramət elə. İlahi, nəzərdə olan xəstələrə şəfa mərhəmət elə. Hər kəsin hər hacət şər'isi var, pərverdigara bəravurdə bixeyr elə. Ölən günə kimin ruzi halal bi minnət mərhəmət elə. Namərd insanlara möhtac eləmə. Pərverdigara Kərbəlai eləməmiş bizi öldürmə. Bağışlamamış bizi qəbrə aparma. Axir saətimizdə İmam Hüseyn ağanın mübarək qədəmlərin başımızın üstündən əskik eləmə. Qəbrimizin əvvəl gecəsi nur-i vilayət-i əmirul müminindən ayrı salma. Pərverdigara dünya və axirət özümüzü nəslən bə'də nəslimizi Qur'andan, əhl-i beytidən ayrı salma.
Pərverdigara işgal olunmuş torpaqları tezlicən azad elə. İlahi işgalçı qüvvələrə lənət elə. Pərverdigara Nəcəfin, Kərbəlanın, bütün dünya müsəlmanların, əmniyyətin, naəmn insanların əlindən azad elə. Pərverdigara xain insanlara lənət elə. Müsəlmanlara, möminlərə xidmət eləyənləri mənsur elə. Xiyanət eləyənləri zəlil elə. İlahi İmam zamanımızın mübarək cəmalinin ziyarətin hamımıza nəsib elə. Halis olan salamlarımızı məhzərinə çatdır cinan. Bizi o Həzrətin əskərlərindən qərar ver. Zuhurində təcil elə. بحق محمد وآله وبحق سورة المباركة الفاتحة مع الصلوات. اللهم صل على محمد وآل محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله